Sadece olarak bu yünləri, bu qərbin Ermənistanın xarici siyasətini birbaşa əlinə götürməsi və Ermənistanı öz diktəsi altında yaşatmaq istəməyi Ermənistana da o qədər də ucuz başa gəlməyəcək. Bu, əlbəttə ki, faktdır. Amma unutmaq lazım deyil ki, Amerika qoşunuyla yanaşı, Avropa İttifaqının missiyasına yanaşı Ermənistanda Rus qoşunları da var. Bu məsələ ümumiyyətlə diqqətə alınmalıdır. Ermənistanın birbaşa Rusiyanın caynağından belə deyək, loru dildə desək də, çıxıb birbaşa qərbə qucaq açması və qərbdən çox şey gözləməsi ona gətirib çıxartmayacaq ki, Ermənistan ağ günə çıxacaq və yaxud da ki, Ermənistanın hər hansı bir daha güclü bir inkişafına səbəb olacaq bir veyli var. Ancaq bu zaman meyarında, yəni müasir bugünlərdə həm Amerika Birləşmiş Ştatları, həm də ki Avropa İttifaqının hər hansı bir ünsürlərinin məhz Ermənistan ərazisində olması danışıqlarda birbaşa əlbəttə ki çətinliklər törədəcək bir faktordur. Bizdən öncə bu danışıqlarda əlbəttə ki narahat olan qüvvələrdən biri də danışıldı. İran İslam Respublikasıdır. Zəngəzur koridoru və ya da ki Zəngəzur hər hansı bir sərhəddi onlar üçün qırmızı səs sayılsa da Amerika Birləşmiş Ştatları ilə Ermənistan münasibətlərinə daha da inkişaf elətdirilməsinin əksinə olaraq Ermənistan-İran münasibətlərində gələcəkdə daha güclü, daha strateji tərəfdaş kimi olacağını elan etmələri İranın da Ermənistan-Azərbaycan münasibətlərində hər hansı bir dividentlər qazanmağına deməli istək və ya da ki məqsədi daşıya bilər. Çağdaş dönəmdə Rusiyanın prezidentinin Azərbaycana səfəri bu əlbəttə ki böyük mətbuat tərəfindən, qərb mətbuat tərəfindən çox yaxından izləndi və verilmiş ictimaiyyətə bəlli olan verilmiş bəyanatlar ona gətirib çıxartdı ki, əlbəttə ki Azərbaycan-Rusiya münasibətlərinin bundan sonra da daha da güclü inkişaf elətdirilməsi və bizə qarşı hər hansı bir xəyanət və yaxud da ki bizə qarşı düşmən seçilmiş özünü sayan dövlətlərin və ya da ki ünsürlərin gələcəyinin necə baş verəcəyini əlbəttə ki bəlli etdi.